Biz de xüsusi olarak alkışlayaq Kenan Bayramov, Təyyar Bayramovun oğlu çok güzel ifa etti ve Şuşa yaraşırdı bu ifa, o mənzərə yaraşırdı bu ifa, Azərbaycana yaraşır bu ifa. Biz ise tabii ki her zaman Xarı Bülbül Festivalını görəndə, görüntülərini verəndə, ümumiyyətlə Qarabağ haqqında danışanda qürurlanırıq. Qürurumuzun həddi hüdudu yoxdur. Düşünürəm ki, hər kəs də bu belədir və uzun illər bu belə davam edəcək. O torpaqlara ayaq basanda necə qürurlanacaq, onu Allah bilir. Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. Biz devam edirik. Bəli, devam edirik. Söhbətimizin karşılığında qeyd edirik ki, bizə qoşulan tamaşaçılarımız olacaq. Eynən, tamaşaçılarımız da olacaq və biz təhsildən danışırıq. Bayaq qeyd elədik, biz bugün ikinci ixtisas qrupu üzrə qəbul imtihanı keçiriləcək, amma bir də bizim müəllimlərimiz imtihan veriblər, daha doğrusu müəllim olmaq üçün namizədliyə imtihan veriblər. Ümumiyyətlə, təhsil insanın formalaşmasında, həyatının formalaşmasında, özgüvənin daha da artmasında əsas nüanslardan biridir və təhsilin təməlini isə müqəddəs peşə sahibi olan müəllimlər qoyur və elə bu yaxınlarda ümumi təhsil müəssisələrində müəllimlərin işə qəbulu müsabiqəsi keçirilib. Yüksək nəticə göstərən qonaqlarımız var bizim. Bu yaxın onları... demişkən, yaxın çox yaxındır. İsti-isti. Dünən baş verir, imtihan keçirilir. Cavablar dərhal məlum olur və bizim qonaqlarımız da dərhal gəlir. Bir müəllimimiz dünən imtihan verib, digər müəllimimiz isə 8 iyul tarixində imtihan verib. Bəli, qonaqlarımız isə 60 bal toplayan ibtidai sinif müəllimi Cəmilə Əliyeva. Xoş gördük sizi. Digər qonağımız isə 59 bal toplayan kimya müəllimi Şəbnəm Həmzəyevadır. Xoş gördük sizi, xoş gəlmişsiniz. Çox sağ olun. Necəsiniz xanımlar? Müəllimələr. Çox sağ olun, həyəcanlıyıq. Mən əvvəla bilməm, xanımlar, gəlin başlayaq Cəmilə xanımla. Cəmilə xanım, uşaqlıq peşə arzusu sizdə nə olub? Müəllim olmaq. Doğrudan da siz, yəni əvvəl uşaqlıqda müəllim olmasınız. Neçə yaşınız var indi? Mən həkim olmaq istəyirəm. 24. 24 yaşınız var. Bir saniyə, bu tərəfdə həkim olmaq istəyən xanım var. Şəbnə xanım həkim olmaq istəyir. Nə həkimi? Yəni, müalicə işi. Yəni, fərq eləmir, diş həkimi və yaxud göz həkimi. Yox, diş həkimi deyə yazmamışdım yəni, ancaq müalicə işi, o da balım yetmədi. Amma kimya müəllimliyi də biraz uyğundur da həkimliyə. Kimya müəllimliyi və həkimliyə yaxındır. Çox yaxındır. Burada sadəcə kimyəvi elementləri müalicə edirsən insanları. Birində müalicə edirsən, birində tədris edirsən. Maraqlıdır, həqiqətən, yəni necə baş verdi bu ki, siz məhz bu imtihanlarda iştirak edirsiniz, nə vaxtda universitetdə bitirmişsiniz, bu arada özünüz haqqında məlumat verərsiniz, çünki ən çox bal toplayan iki müəllimi biz qarşımıza görürük. Buyurun. Başlayayım mən. Başlayın, bu müəllimli dostu var abi. Buyurun. Bakalavr təhsilimi 2011-ci idi bitirmişəm. Ondan sonra magistr təhsili aldım Bakı Dövlət Üniversitetində üzvi kimya ixtisası üzrə. Ondan sonra bir müddət neft kimya sənayesinə əslində maraqlanırdım. Sadəcə övladlarımla məşğul olmalı olduğum üçün bir müddət ara verdim. Sonra bir müddət ingilis dilinə məşğul oldum. Ondan sonra 2018-ci ildə ilk dəfə MİQ-də özümü sınamaq istədim. Amma hazırlıqsız idim deyənə yüksək nəticə əldə edə bilmədim. Ondan sonra sınamadım özümü. Necə deyərlər, hər şəhərdə bir xeyir var. Pandemiya dövründə övladlarımız ki, virtual təlimə qoşuldular. Biz də o təlimin bir parçası olduq. Məndə də yenidən o təhsilə maraq bir daha artdı. Mən də bu təhsilin bir parçası olmaq istədim. Həm də 2020-ci il bizim vətənpərvərlik hisslərimizin ən pik səviyyəsi oldu da. Belə bir vəziyyətdə mən kənarda qalmaq istəmirdim. Fəal vətəndaş mövqeyimi ortaya qoymaq istəyirdim. Biz müharibə dönəmində də gördük ki, müharibənin təkcə müharibə zonasında deyil, bütün sahələrdə apardıq, eləcə də sosial şəbəkələrdə və gördük ki, fikrini ifadə eləyə bilən yüksək təhsilli, savadlı gənclərə bizim nə qədər çox ehtiyacımız var. Onun üçün də mən bu sahədə olmaq istədim. Çox şükür, bu il çox ciddi şəkildə hazırlaşdım, yüksək nəticə əldə etdim, çox sevinirəm. İnşallah vətənə millətə xeyirli olar. İnşallah, biz də inşallah deyirik. Və Cəmilə xanım, sizdən soruşaq ki, imtihan necə keçdi, suallar asandı idimi, çətin idimi, şərtlər haqqında biraz məlumat verir. Pandemiyə bağlı olaraq hansı dəyişikliklər olunmuşdu mu? Ümumiyyətlə, bir də o sual vermək istəyirəm ki, ənənəvi yoxsa onlayn formada həyata keçirir? Mən də deyə sual vermək, Cəmilə xanım. Buyurun. Deməli, ilk öncə özüm haqqında məlumat verim. Mən Azərbaycan Dövlət Pedagoji Kollecinin məzunuyam. 2017-ci ilə bitirmişəm. Ondan sonra 3 dəfə imtihanda iştirak etmişəm. Yəni, son
bu il iştirak etdiyim 3-cü imtihanı idi. İlk dəfə hazırlıqsız, elə hesab edirəm ki, hər kəs ilk imtihanı, yəni sınav olaraq girir suallarla tanış olmaq üçün. İlk dəfə imtihanda yüksək nəticə göstərə bilmədim. Sınav üçün getmişdiniz. Bəli. Bu başa düşdü. Bəli. Bu öz pastır eləmək şimdi. İkinci məsələ. İkincidə də yəni, yaxşı nəticə göstərə bilmədim. Təhsillər olsun ki, yəni onun da... Bu artıq araşdırmaydı, güman ki. Bəli. İkinci... bəli, bəli. Üçüncü dəfə artıq bu il yəni, yüksək səviyyədə hazırlaşırdım, bilirdim. Məqsədim var idi. 60 məqsədim idi həqiqətən. Və məqsədimə nail olduğum üçün çox sevinirəm. Və imtihan barədə məlumat verim. İmtihan çox şəffaf keçirildi. Yəni pandemiyana əlaqədar olaraq, yəni maska taxırdıq, yəni normal olaraq sualları ara məsafəsi. Bəli, ara məsafəsi var idi. Sualların heç bir pandemiyə aidiyyatı yox idi. Yəni suallar üçüncü dəfə getmiş adamam yəni. Bəli. Yəni artıq bilirəm hansı suallardan. Bəli, bəli, hazırlıqlı idim. Yəni bizə Təhsil Nazirliyi müəyyən bir çərçivə vermişdi imtihanın 2-3 ay əvvəl ki, yəni bu mövzulardan sizə suallar düşəcək. Biz sadəcə o mövzuları öyrənməliydik ki, ondan düşən sualları da yaza bilək. Yəni, hazırlaşan insan məqsəd qoyan qarşısına, yəni sualların çətinliyi dərəcəsində deyim ki, həm çətin var idi, həm orta səviyyəli, həm də asan suallar var idi. Hazırlaşan hər kəs, yəni o imtihanı yüksək nəticə göstərə bilər deyirəm və burada motivasiya vermək istəyirəm. Az bal toplayanlar heç də üzülməsinlər. Yəni, mən üçüncü dəfədir iştirak eləyirəm. Yəni, 60 bal... Bəlkə də uğursuzluqlarımın nəticəsidir bu uğurum. 60 bal ən maksimal baldır. Mən maraqlı bir sizin nədir Cəmilə xanım? Neçə nəfər var idi siz imtihan verən otaqda, imtihan otağında? İmtihan verdiyim otaqda təxminən 300 nəfərə yaxın insan var idi və onu deyim ki, sırf ibtidai ixtisası üzrə 12 mindən çox insan müraciət edəmişdir. Bəli, test imtihanında iştirak edib. Nə xoş mənə ki, 12 min insanın içindən, yəni 60 bal toplayıb seçilmişlərdənsiniz. Mənim maraqlı, baxı, o 300 nəfər arasında neçə kişi, yəni, bəy müəllim olmaq istəyən insan var idi? Var idi mi? Şəxsən, mən imtihan verdiyim otaqda bir ya iki nəfər. Əsasən qızlar idi, xanımlar. Çoxsu xanımlardı. Bir sual da maraqlıdır ki, siz indi imtihan verdiniz, yüksək nəticə nümayiş elətdirdiniz. Bundan sonra iş yerini yəqin ki, seçəcəksiniz ki, harada fəaliyyət göstərəsiniz. Maraqlıdır, paytaxtda fəaliyyət göstərmək istəyirsiniz, yoxsa bölgələrə də getmək istəyirsiniz? Mən özüm Bakı ətrafı kənddə qalıram. Yəni, ona görə də yaşadığım əraziyə yaxın, yəni doğulub böyüb başa çatdığım ərazidə bir müəllim kimi fəaliyyət göstərmək istəyirəm. Bilirsiniz ki, sadəcə bölgələrdə deyil də, Bakı ətrafı kəndlərdə də bu təhsildə çatışmamazlıqlar vardır. Ona görə onları aradır. Evə yaxın olsun. Yaxın olsun, həm də... Məktəbdə müəllimə işləməyin özəlliklərindən biri də orada müəllimə gəlir ki, məktəb evə yaxın olsun. Cəmilə, hansı sizə? Əslində, Təhsil Nazirliyi biz seçim edəcəyik, yəni yer seçim edəcəyik. Təhsil Nazirliyi ona baxır ki, yəni daha çox evə yaxın olsun, müəllim rahat gəlib gedə bilsin. Yəni, seçim əsnasında o şeylərə çox diqqət yetirilir. Mən də təbii ki, yaşadığım əraziyə daha yaxın. Özəlliklə, məsələn, bizdə kimya ixtisasında saatlar, fərqli saatlar ola bilər. İbtidai müəllim saatini bilir, səhər tezdəndən gün artaya qədər və ya gün artadan müəyyən bir saata qədər. Amma kimya dərsi elədir ki, bir sinifdə səhər ola bilər, bir sinifdə gün arta ola bilər. Yəni, o boşluqları doldurmaq lazımdır da, ona evə gedib gəlmək rahat. Çox maraqlı bir mövzuyə toxundunuz Şəbnəm xanım. Kimya fənnini sevən neçə nəfər tanıyırsınız? Çox az. Çünki mənə maraqlıdır ki, bax, hamını deyəndim, oy, kimya. Bax, maraqlı məqam odur. Mən özüm kimya dərsini almışam, yəni müəllim yanına girmişəm, hazırlığa girmişəm, çox çətin idi mənim üçün. Nə etmək lazımdır? Müəllim nə etməkdir ki, şagird kimya dərsini sevsin? Həyatla əlaqələndirmək lazımdır. Əslində, bizim gündəliyimiz həyatımızda, ətrafımızda baş verən hər şey kimyadır da. Bizim elə şirin çayımız özü kimyadır. Yəni, bizim burada oturmamız kimyadır. Kimyadır, yəni ətrafı, nəfəs alıb verməyimiz, hər şey kimyadır. Yəni, bunu həyatla əlaqələndirsək, əslində fərqindəliliyi o uşaqlara çatdırsaq, onda uşaqların maraqları daha çox olacaq. Yəni, sırf nəzəriyyə, nəzəriyyə, reaksiya, o uşaqları boğur, yorur, qorxudur, qaçırdır onları. Onda müəllimdən çox şey asılıdır, fənnin sevilməsində. Mendeleyevin adı gəlində belə uşaqlar. Bir də son sualım var Cəmilə xanıma. Gələcəyən ibtidai sinif müəlliməsisiniz. Uşaqlarla işləyərkən daha çox nələrə diqqət etmək lazım olduğunu düşünürsünüz? Dərsdən əlavə.
Uşaqları məncə maraqlarına görə öyrətmək lazımdır. Yəni, bu mövzunu verdim, hə, bunu öyrən, cavab ver mənə kimi deyil. Uşağın özündə maraq oyatmalıyam, uşağı öyrətməyi sevdirməliyəm, öyrənməyi sevdirməliyəm. Yəni, bunlar əsas şərtdir. Çox sağ olun gəldiyiniz üçün, çox təşəkkür edirik, uğurlarınız bol olsun. Minnət, çox sağ olun. Bizim qonaqlarımız 60 bal toplamış Cəmilə xanım Əliyeva, ibtidai sinif müəlliməsi və Şəbnəm Həmzəyevə 59 bal toplayıb. Biz sizi təbrik edirik, hörmətli müəllimlər və sizə uğurlar. Yeni iş qrafikiniz uğurlu olsun, saatlarınız çox olsun, müəllimlər bunu sevirlər. Çox sağ olun. Görüşürüz, özünüzə yaxşı baxın. Özünüzə yaxşı baxın. Bizim isə efirimiz musiqi ilə.